بالبيت العتيق وذكر طوف بالبيت العتيق وذكر فاغفر له يا ربي إنك أولى من غفر فاغفر له يا ربي إنك أولى من غفر فاغفر له يا ربي إنك أولى من غفر يا يا فاغفر له يا ربي إنك أولى من غفر فاغفر له يا ربي إنك أولى من غفر طوف بالبيت العتيق وذكر طوف بالبيت العتيق وذكر عبدك يا رباه لبى واعتمر يا رب عبدك يا رباه لبى واعتمر طوف بالبيت العتيق وذكر طوف بالبيت العتيق وذكر طوف بالبيت العتيق وذكر کسی که مسلمان دی الله و پیامبر اعتقاد وارد ماده اعتقاد واردی منا اگر مستطیع اوسا عمرده بیر دهوه اللهم بیتینین زیارت نگتماخ واجب مستطیع کمه دیلر دیر او ادمی که مستطیع اولا استطاعت اولا مستطیع او ادم دیلر که اولا مال دهتن استطاعت اولا پولی اولا مالی اولا ایلیه بله اللهم بیتنی زیارت نگید مخلون مخارجین تأمین ایلیه مثلا هواپیما پولونان آیره خشترینن یا اردا یماغنا اشماغنا بله بر خشتری که بار از نظر مالی مالی جهتینن امکانات اولا و منا ممکن اولا بیر بو جهت اولا بیر ده بوده که بدنی جهتینن استطاعت اولا یعنی بو خانمون یا بو آقانون بدنی سالم اولا مریض اولمیه که امکانی گتمخ منا یوک دی یا اگر اللهم بیتنی زیارتنه گسته بو چوک زحمته دوشاجاق چوک اذیته دوشاجاق ناراحت روحلا چکاجاق بو جرده اولمیه بدنی صحیح و سالم اولا ایلا مریض اولمیه گرفتر اولمیه مشکلی اولمیه ایلیه بله گده صحیح و سالم نونن اللهم کمهلوینن اعمال حدسی و اعمال عمرانی انجام میره بس بنابراین استطاعت اولان آدم او آدم ها دیلر که هم مالی جهتینن امکانات اولا و هم ده صحت بدن جهتینن امکانات اولا اتمدی شرط بود استطاعت ده که یول اتو اولا یول منا باقلی اولمیه یعنی بیردیر اولا که اگر منون صحت بدنی وار بدن جهتینن استطاعتی وار و پولی وار مال جهتینن ده استطاعتی وار یول اتو اولا و بو ایلیه بله اللهم بیتینی زیارت نگیده ایندی بیر جوردی که یول باقلو دی اجازه ویرمیلر گتمخلوها یا دولتلر arasında بی پارا مقابلالر وار که محدودیت یارانو مثلا دولت عربستان سعودی بیر از جماعتا اجازه ویرر گتسینلر اللهم بیتینی زیارتنه onda da o teydad ki gedə bilirlər və yol olar üçün müqərrəratı cəhətindən açıqdı onlara vacib olur amma bəzən olur ki yol açıq olmur bəzən olur ki qoymurlar Allahın beytini ziyarətində çox getməqluğa deyirlər məsələn 500 nəfər gedə bilər 500 bir nəfər gedə bilməz onda bu 500 nəfərə ki yol açıqdı və həkəzə mali cəhətdən və səhət bədən cəhətindən bunların istiqatları var Vahiri bir mani de yoktu bunları Xətər təhdid eləmir ki Bir xətəri cani ola bir məsaili Qəba gələ yolda Belə bir adamlara Allahın beytinin ziyarəti Ömrdə bir dəhvə Vacibdir Nəticəyi bu çıxışımız budur ki Olar ki İstitaətləri var Müstətidilər Qudrətləri var İmkanatları var Həm mali cəhətdən Mal cəhətindən Qudrətləri var Eləyə bilərlər Məxarici cəhəti təmin eləsinlər
ve hem de bedeni cehetten istihatleri var, sihat bedenleri var, eriye bilerler, geçsinler Allah'ın beytini ziyaretine. Ve o taraftan da yol bunlar için açıktı, hulasa mukaddimat ferahem olup, bunlar eriye bilerler, viza almakluğuna, pasportuna ve onu viza ile makluğuna, ödür ki amad olublar ve ödür ki göğüller istiyor Allah'ın beytinin ziyaretine, geçsinler böyle bir adamlara. Ömrüdə bir dəhvə Allahın beytinin ziyarətinə getmək vacibdir. Vəlillahi ələn-nasi hüccul bəyt mən istata'a iləyhi səbilə. Və amma bir dəhvədən izafə müstəhəbbidir. Bir adam bir dəhvə getdi, həddi vacibisin əncam verdi, həddətül İslami əncam verdi, istəyir ikinci dəhvədə gedə, üçüncü dəhvədə gedə, bir dəhvədən izafə getmək müstəhəbbidir. Və bizə sifariş olunub ki, Allahın beytin xali qoymayaq. Ağa əmirul müminin, salamullah, ələy fərmaiş elədilər ki, Allahın beytin xali qoymayın. Əgər Allahın beytin xali qoysaz, pərvərdigarə hədiyyət sizə möhlət verməyəcək, sizi müaxizə edəcək. O cəhətdən, əgər bir adam gedibdir bir dəhvə Allahın beytinin ziyarətinə vacibi əməlinə əncam verib, istəyir izafə də gedə, ikinci, üçüncü, dördüncü dəhvə də gedə, İşqarı yoxdur, bəlkə müstəhəbbi, müəkkəddir. O ki, vacibdir ömrüdə bir adam şərait istiqatə dara olsa, ömrüdə bir dəhvə Allahın beytinin ziyarətinə müşərrəb olmaqdır. Allah tamam arzu edənlərə belə bir ziyarəti nəsib eləsin və Azərbaycanda yaşayan bacı qardaşlara da nəsib eləsin və həccilərin əməllərin qəbul eləsin, inşaallah. Əsas etibarilə iki hissəyə bölünür. 1. Təmətdü ömrəsi 2. Təmətdü həcci Vacib həc mərasimini yerinə yetirmək istəyən hər bir müsəlman Zihəcc ayının 8-ci günündən əvvəl ömrə mərasimini sona çatdırmalı və bugün təmətdü həccinə başlamaq məqsədi ilə yenə də ehram bağlamalı və ikinci mərhələyə başlamalıdır. Təmətdü ömrəsi, yaxud həccin ilkin hissəsi, əməlləri və hökmlərini yerinə yetirmək Şəvval ayının ilkindən mümkündür. Başqa sözlə desək, Zihəccəyə hələ 2 ay qalmış hacı həccə başlaya bilər. Demək, öncə təmətdü ömrəsini yerinə yetirərək, təmətdü həcci vaxtının gəlib çatacağını gözləməlidir. Təmətdü ömrəsinə tez başlayarsa, təmətdü həccini yerinə yetirincəyə qədər hərəmdən çıxmamalıdır. Müsəlmanlar adətən Zihəccəyə hələ 1-2 həftə qalmış Məkkəyə gedər və təmətdü ömrəsini get-gedə yerinə yetirərlər. Miqatlarda Ehram paltarını geymək, həc əməllərinə başlamaq üzrə ilkin addımdır. Təntənəli həc mərasimi yararlı İslam təlimləri və fərmanlarını xatırlama və yaşatmaq üçün bir sıra tərbiyəvi və ibadət xarakteri daşıyan dərin məzmunlu simvolik proqramdır. Həc Allaha qulluq və bəndəlik etmək, içəri və eşikdəki şeytanlar və şirk cilvələri ilə mübarizə aparmaq üçün səmərəli məşqdir. Vacib həcc mərasimi yaxud həccətül İslam iki əsas hissiyə bölünür. Ümrəyi təmətdü yaxud təmətdü ümrəsi, həcci təmətdü ya təmətdü həcci. Bunun keçirilməsi Şəvval ayının ilk günündən başlana bilər. Şəvval və Zilqədə aylarında hər bir müsəlman həccə başlaya bilər və Məkkədə təmətdü ümrəsini yerinə yetirdikdə Zilhəccənin 8 ya
19-da təməttü həcci başlayana qədər Məkkədən çıxa bilməz. Bax, bu yüzdən müsəlmanların bir çoxu əlverişli vaxt ayrılsın deyə Zilqədə ayının sonunda həccə başlayır. Təntənəli həcc mərasiminin başlanması üçün müsəlmanlar Məkkəyə doğru getdikləri istiqamətdə Miqat adlanan müəyyən bir yerdə ihram bağlamalıdırlar. Deməli, bununla da onlar həcc hökmləri və əməllərini yerinə yetirmək üçün hazırlıq vəziyyətinə gəlirlər və buradanca həcc əmalına başlamalıdırlar. Həcc miqatları 5 yerdir ki, Məkkəyə doğru 5 müxtəlif istiqamətdə yerləşmişlər. Ən əhəmiyyətli miqatlar Şəcərə və Cöhfə məscidləridir. Hacıların böyük əksəriyyəti elə bu iki yerdəcə ihram paltarı geyərlər. Həcc mərasimindən əvvəl Mədiniyə gələn və yaxud Mədinə yolu ilə Məkkəyə sarı gedən hacılar Şəcərə məscidində ihram bağlayıcılar. Şəcərə məscidi Mədinədən Məkkəyə gedən yolun başında yerləşmişdir və 420 kilometr Məkkə ilə aralıdır. Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm də öz həccilərində və həccətul vida yaxud son həccidə elə bu yerdə ihram paltarı geymişdir. Cöhfə məscidi Ceddə və yaxud Şam yolu ilə Məkkəyə doğru gedən hacıların miqat yeridir. Bu yer Məkkənin 150 kilometrliyində yerləşmişdir. Cöhfə Qədir-Xum çölünün yaxınlığında qərar tutmuşdur. Bax, elə burada Həzrəti Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm Həccətul Vida yaxud son həcc mərasiminin sonunda Möminlərin Mövlası Əmir Əl-Möminin Əli əleyhissalamı öz canişini kimi seçib xalqa tanıtdı. Öncə həcc mərasimini yerinə yetirərək həccdən sonra Mədini-i Münəvvərənin ziyarətinə gedəcək hacılar Cöhfədə ihram bağlayaraq həccə başlayarlar. İhram paltarı geymək üçün başqa üç yerdə vardır. Biri Məkkənin 80 kilometrliyində Yəməndən Məkkəyə gedər yolda yerləşmiş Yələmləm adlı miqatdır. Başqa miqat Məkkənin 90 kilometrliyində Taifdən Məkkəyə gedən istiqamətdə yerləşmiş Bərənold mənazildir. Beşinci miqat Məkkənin 90 kilometrliyində İraq Nəcddən Məkkəyə gedər istiqamətdə yerləşmiş Vadi-i Əqiq yaxud Əqiq vadisidir. Allah evini ziyarət etmək üçün və həcc mərasimini yerinə yetirmək niyyətində olanlar Məkkəyə sarı gedən bu istiqamətlərin hər birində ihram bağlamalıdırlar və ihram paltarı geyməzdən bu yerlərdən keçə bilməzlər və doğrusu keçməyə izin də deyirlər. Hacı miqatlarda həccin ilkin əməlinə başlamalıdır. Deməli, ihram bağlamalı və həcc niyyəti etməlidir. İhram paltarı geymək kişilər və qadınlar üçün müəyyən şəraiti tələb edir. Gəlin indi də bununla bağlı izahatları dinləyək. Həcc təmətünün əməli iki qismidir. Bir ümri təmətü var və bir həcc təmətü var. Ümri təmətünün 5 dənə əməl vardır. Birinci əməl ibarətdir, ihram bağlamaqdan,